milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstəyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. Bugün sizinlə triqonometrik funksiyalar üçün əsas düsturlara və onların misallarda tətbiqinə baxacaq. İndi isə gəlin toplama düsturlarına nəzər yetirək. İlk düsturumuz sinüs alfa üstə gəlinsin beta. Sinüs alfa kosinus beta üstə gəlinsin kosinus alfa sinüs betaya bərabərdir. İkinci düsturumuz sinüs alfa çıxılsın beta. Sinüs alfa kosinus beta çıxılsın kosinus alfa sinüs beta. Üçüncü düsturumuz kosinus alfa üstə gəlinsin beta bərabərdir. Kosinus alfa kosinus beta çıxılsın sinüs alfa sinüs betaya. Dördüncü düsturumuz kosinus alfa çıxılsın beta bərabərdir. Kosinus alfa kosinus beta üstə gəlinsin sinüs alfa sinüs beta. Beşinci düsturumuz tangens alfa üstə gəlinsin beta bərabərdir. Tangens alfa üstə gəlinsin tangens beta bölünsün. 1 çıxılsın, tangens alfa vurulsun tangens betaya. 6-cı düsturumuz tangens alfa çıxılsın beta bərabərdir. Tangens alfa çıxılsın tangens beta bölünsün. 1 plus tangens alfa tangens betaya. 7-ci düsturumuz kotangens alfa üstə gəlinsin beta bərabərdir. 1 çıxılsın kotangens alfa kotangens beta bölünsün. Kotangens alfa üstə gəlinsin kotangens betaya. Nəhayət sonuncu düsturumuz kotangens alfa çıxılsın beta bərabərdir. 1 üstə gəlinsin kotangens alfa vurulsun kotangens beta bölünsün. Kotangens alfa çıxılsın kotangens betaya. İndi isə gəlin bunu misal üzərində tətbiq edək. Bizə belə bir misal verilib sinüs 15 dərəcə və bunun qiymətini hesablamağını bizdən istəyir. Lakin biz bilirik ki, sinüs 15 dərəcənin qiyməti yoxdur. Ona görə biz onu 45 çıxılsın 30 dərəcə kimi göstərəcəyik. Yazırıq. Sinus 45 çıxılsın 30 dərəcə bərabərdir. Deməli, bayaqki düsturları yadımıza salırıq və başlayırıq həll etməyə. Sinus alfa çıxılsın betanın düsturunu nəzərə alaraq başlayırıq misalımızı həll etməyə. Sinus 45 dərəcə kosinus 30 dərəcə çıxılsın. Sinus 30 dərəcə kosinus 45 dərəcə. Bizə hər iki bucağın qiyməti məlum olduğu üçün yerlərini yazırıq. Sinus 45 dərəcə kök altında 2 bölünsün 2 qiymətini alır. Kosinus 30 dərəcə kök altında 3 bölünsün 2 qiymətini alır. Arada çıxma işarəsi olduğu üçün çıxma yazırıq. Daha sonra sinus 30 dərəcənin qiyməti 2-də 1-dir. Vurulsun. Kosinus 45 dərəcə. Yəni kök altında 2 bölünsün 2. İndi isə gəlin bunu həll edək. Həll edib bitirdikdən sonra kök altında 6 çıxılsın kök altında 2 bölünsün 4 qiymətini alarıq. İndi isə gəlin növbəti misalımıza baxaq. Bizə belə bir misal verilib, tangens alfa bərabərdir 1, tangens beta bərabərdir 3-də 2 və bizdən 1 çıxılsın tangens alfa üstə gəlsin betanın qiymətini soruşur. Bunu həll etmək üçün tangens alfa üstə gəlsin betanın düsturunu yadımıza salırıq. Biz bilirik ki, tangens alfa üstə gəlsin betanın düsturu, tangens alfa üstə gəlsin tangens beta bölünsün, 1 çıxılsın tangens alfa və tangens betaya bərabərdir. Düsturu yerinə yazdıqdan sonra gəlin misalımızı həll edək. Bizə tangens alfanın və tangens betanın qiymətləri məlumdur. Biz bilirik ki, tangens alfa 1 qiymətini, tangens beta isə 3-də 2 qiymətini alır. Ədədləri yerinə qoyaq və yenidən həll edək. 1 çıxılsın, 1 üstə gəlinsin 2-də 3, bölünsün, 1 çıxılsın, 1 vurulsun 2-də 3. Misalımızı həll etdikdən sonra 1 üstə gəlsin 5 qiymətlərini alırıq. 1 üstə gəl 5 bərabərdir 6. İndi isə gəlin növbəti misalımıza baxaq. Bizə verilib sinüs 15 dərəcə, üstə gəlsin sinüs 75 dərəcə.
və bunun qiymətini hesablamağını bizdən istəyir. Biz sinus 15 dərəcə üstə gəlsə, sinus 75 dərəcənin qiymətini hesablayarkən yenidən toplama düsturlarımızı yadımıza salırıq. Biz bilirik ki, sinus alfa üstə gəlsin, sinus betanın qiymətini hesablayarkən 2 sinus 15 dərəcə üstə gəlsin, 75 dərəcə bölünsün 2, vurulsun, kosinus 15 dərəcə çıxılsın, 75 dərəcə bölünsün 2, bərabərdir 2 sinus 45 dərəcə çıxılsın, kosinus mənfi 30 dərəcə, o da bərabərdir. Kosinus bütün rüblərdə müsbət aldığı üçün 2 vurulsun, kök altda 2 bölünsün 2, vurulsun, kök altda 3 bölünsün 2 qiymətlərini alırıq. Daha sonra misalımızı həll etdikdə, kök altda 6 bölünsün 2 qiymətini almış olarıq. İndi isə keçək iki qat arqument düsturlarına. Birinci düsturumuz sinus 2 alfa bərabərdir, 2 sinus alfa, kosinus alfaya. İkinci düsturumuz kosinus 2 alfa bərabərdir, kosinus kvadratı alfa çıxılsın, sinus kvadratı alfa. Üçüncü düsturumuz tangens 2 alfa bərabərdir, 2 tangens alfa bölünsün, 1 minus tangens kvadratı alfaya. Dördüncü düsturumuz kotangens 2 alfa bərabərdir, mənfi 1 çıxılsın, kotangens kvadratı alfa bölünsün, 2 kotangens alfaya. İndi isə gəlin cəmin hasilə çevrilməsi düsturunu yadımıza salaq və onları misallar üzərində tətbiq edək. Birinci düsturumuz sinus alfa üstə gəlinsin sinus beta bərabərdir. 2 sinus alfa üstə gəlinsin beta bölünsün 2, vurulsun, kosinus alfa çıxılsın beta bölünsün 2-yə. İkinci düsturumuz sinus alfa çıxılsın sinus beta bərabərdir. 2 vurulsun sinus alfa çıxılsın beta bölünsün 2, vurulsun, kosinus alfa üstə gəlsin beta bölünsün 2-yə. Üçüncü düsturumuz kosinus alfa üstə gəlsin kosinus beta bərabərdir. 2 vurulsun kosinus alfa üstə gəlsin beta bölünsün 2, vurulsun, kosinus alfa çıxılsın beta bölünsün 2-yə. Dördüncü düsturumuz kosinus alfa çıxılsın kosinus beta bərabərdir. Mənfi 2 sinus alfa üstə gəlsin beta bölünsün 2, vurulsun, sinus alfa çıxılsın beta bölünsün 2-yə. Beşinci düsturumuz tangens alfa üstə gəlsin tangens beta bərabərdir. Sinus alfa üstə gəlsin beta bölünsün, kosinus alfa vurulsun, kosinus beta-ya. Kotangens alfa üstə gəlsin kotangens beta bərabərdir. Sinus alfa üstə gəlsin beta bölünsün, sinus alfa sinus beta-ya. İndi isə gəlin bu düsturlarımızı misal üzərində tətbiq edək. Bizə belə bir misal verilib, kosinus 3 pi bölünsün 4, üstə gəlinsin kosinus pi bölünsün 8. Bu misalı həll edərkən cəmin hasilə çevrilməsi düsturunu yadımıza salırıq. Bizə məlumdur ki, kosinus alfa üstə gəlinsin kosinus betanın qiymətlərini necə hesablayırıq? Yazırıq, 2 vurulsun kosinus 3 pi bölünsün 4, üstə gəlinsin pi bölünsün 8, bölünsün 2, vurulsun, kosinus 3 pi bölünsün 4, çıxılsın pi bölünsün 8, böl 2. Misalımızı həll edərkən alırıq, 2 vurulsun kosinus, 7 pi bölünsün 16, vurulsun 5 pi bölünsün 16 almış olarıq. İndi isə gəlin keçək, hasilin cəmə çevrilməsi üçün lazım olan düsturlara. Birinci düsturumuz, sinus alfa vurulsun sinus beta bərabərdir. 2-də 1 kosinus alfa çıxılsın beta. Çıxılsın kosinus alfa üstə gəlsin beta-ya. İkinci düsturumuz kosinus alfa vurulsun kosinus beta bərabərdir. 2-də 1 kosinus alfa üstə gəlsin beta üstə gəlsin kosinus alfa çıxılsın beta-ya. Üçüncü düsturumuz sinus alfa vurulsun kosinus beta bərabərdir. 2-də 1 sinus alfa üstə gəlsin beta üstə gəlinsin, sinus alfa çıxılsın beta-ya. İndi isə gəlin bu düsturları misal üzərində tətbiq edək. Bizə belə bir misal verilib. Sinus 5x vurulsun, kosinus 3x. Biz bayaqları sinus alfa vurulsun, kosinus beta-nın düsturunu öyrəndik. Bizə məlumdur ki, sinus alfa vurulsun, kosinus beta bərabərdir. 2-də 1 sinus alfa üstə gəlinsin beta, üstə gəlinsin, sinus alfa çıxılsın beta-ya. Gəlin indi bu düsturu misal üzərində tətbiq edək. 2-də 1 sinus 8x üstə gəlsin sinus 2x-ə. İndi isə gəlin növbəti misalımıza baxaq. Sinus 75 dərəcə vurulsun kosinus 15 dərəcə.
misalı həll edərkən düsturdan istifadə edirik. 2-də 1 sinus 90 dərəcə, üstə gəlinsin sinus 60 dərəcə. Burada bizə dərəcələrin qiymətləri bildiyimiz üçün yerinə yazıb hesablayırıq. 2-də 1, 1 üstə gəlsin, kök altı 3 bölünsün 2, bərabərdir. 2 üstə gəlsin, kök altı 3 bölünsün 4-ə. İndi isə gəlin növbəti misalımıza baxaq. Kosinus 4x vurulsun, kosinus 2x bərabərdir. Gəlin bunu hesablayaq. Biz yenidən düsturları yadımıza salırıq və düsturları misal üzərində tətbiq edirik. 2-də 1, kosinus 6x üstə gəlsin, kosinus 2x-ə bərabərdir. İndi isə gəlin tərs trigonometrik funksiyalar haqqında biraz danışaq. Birinci funksiyamız y bərabərdir, aksinus x funksiyasıdır. Nəzərinizə çatdırım ki, bu funksiya y bərabərdir, sinus x funksiyasının tərsidir. Qiymətlər oblastı mənfi pi bölünsün 2, pi bölünsün 2 aralığında alır. Təyin oblastı mənfi 1, 1 aralığında alır qiymətləri. Monoton artan funksiyadır, tək funksiyadır və düsturlarını nəzərinizə çatdırsaq, sinus aksinus x bərabərdir x-ə, aksinus sinus x bərabərdir x-ə. Qrafik isə şəkildə göstərilmişdir. İkinci funksiyamız y bərabərdir, arkosinus x funksiyasıdır. Bu funksiyanın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq, qiymətlər oblastı 0, pi aralığında alır, monoton azalan funksiyadır, nə tək, nə də cütdür. Və düsturlarını nəzərinizə çatdırsaq, kosinus arkosinus x bərabərdir x, arkosinus kosinus x bərabərdir x-ə. Üçüncü funksiyamız y bərabərdir, arkotanyes x funksiyasıdır. Təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq, qiymətlər oblastı mənfi pi bölünsün 2, müsbət pi bölünsün 2, monoton artandır, tək funksiyadır. Düsturları tanyes arkotanyes x bərabərdir x-ə, arkotanyes tanyes x bərabərdir x-ə. Və ən sonuncu funksiyamız y bərabərdir, arkotanyes x funksiyasıdır. Bu funksiyada y bərabərdir, kotanyes x funksiyasının tərsidir. Təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq arasında alır. Qiymətlər oblastı 0, pi arasında alır. Bu funksiyada monoton azalandır və nə tək, nə də cüt funksiyadır. Düsturlarına baxaq. Kotanges, arkotanges x bərabərdir x-ə. Arkotanges, kotanges x bərabərdir x-ə. Gəlin bunları misal üzərində tətbiq edək. Birinci baxaq misalımıza, 2 vurulsun, arksinus 2-də 1, üstə gəlinsin, arkosinus 2-də 1. Arksinus 2-də 1, üstə gəlinsin, arkosinus 2-də 1-in qiymətini biz bilirik. Pi bölünsün 2 qiymətini alır. Gəlin, verilmiş ifadənin yerinə pi bölünsün 2 yazaq və misalımızı həll edək. 2 vurulsun, pi bölünsün 2. İkiləri ixtisar etsək, cavabı almış olarıq pi. İndi isə gəlin növbəti misalımıza baxaq. 2 vurulsun, arktanges kök altı 3, üstə gəlinsin, arkotanges kök altı 3. Bizə məlumdur ki, arktanges kök altı 3, üstə gəlinsin, arkotanges kök altı 3, pi bölünsün 2 qiymətlərini alır. Gəlin bu ifadənin yerinə pi bölünsün 2 yazaq və misalımızı həll edək. 2 vurulsun, pi bölünsün 2. İkiləri ixtisar aparsaq, pini almış olarıq. İndi isə keçək növbəti misalımıza. Bizə belə bir funksiya verilib, misal verilib. Arksinus alfa, üstə gəlinsin, arkosinus alfa, üstə gəlinsin, arkotanges alfa. Biz bilirik ki, arksinus alfa, üstə gəlinsin, arkosinus alfanın cəmi bizə pi bölünsün 2-ni verir. Biz bilirik ki, alfanın qiyməti mənfi 1 və 1 aralığında olur. Gəlin bunları misalımızda yazaq və tətbiq edək. Pi bölünsün 2, üstə gəlinsin, arkotanges alfa. Alfanın ən kiçik qiyməti mənfi 1 olduğu üçün mənfi 1-i yerinə yazırıq. Pi bölünsün 2, üstə gəlinsin, arkotanges mənfi 1. Arkotanges mənfi 1-in pi bölünsün 4 aldığını bilirik və yazırıq. Pi bölünsün 2 çıxılsın, pi bölünsün 4. Misalı həll etdikdə cavabın pi bölünsün 2 olduğunu tapmış olarıq. İndi isə gəlin növbəti misalımıza baxaq.
Kosinus 40 dərəcə, tangens 40 dərəcə. Üstə gəlinsin, tangens 20 dərəcə bərabərdir. Kosinus 40 dərəcənin qiymətini yerinə yazırıq. Vurulsun. Tangens alfa üstə gəlsin. Tangens betanın bizə düsturu məlumdur. Yuxarıda yazırıq sinüs alfa üstə gəlsin betta. Yəni 40 dərəcə. Üstə gəlsin 20 dərəcə. Aşağıda kosinüs alfa. Yəni kosinüs 40 dərəcə. Vurulsun. Kosinüs 20 dərəcə. Bərabərdir. Kosinüs 40 dərəcəni yazırıq. Vurulsun. Sinüs alfa üstə gəlsin betta. 40 dərəcə üstə gəlsin 20 dərəcə bizə verir. Sinüs 60 dərəcə. Kosinüs 40 dərəcə. Vurulsun. Kosinüs 20 dərəcə. Bərabərdir. Kosinüs 40 dərəcəni olduğu kimi yazırıq. Vurulsun. Sinüs 60 dərəcə kök altı 3 bölünsün 2 qiymətini alır. Və kosinus 40 dərəcə vurulsun, kosinus 20 dərəcəni yazırıq. İndi isə burada bucaqlarımızı, dərəcələrimizi ixtisar edirik və nəticəni alırıq. Kök altı 3 bölünsün, 2 vurulsun, kosinus 20 dərəcə. Misalımız həll olundu. Bununla da dərsimiz sona çatdı. Xatırladım ki, dərs saati verilişi hədəf listeyinin dəstəyi ilə hazırlanır. Sağ olun.